Hal-hazırda ANAMA'ya yeni daxil olunmuş müdavimlər ilə ANAMA humanitar mina təmizləmə və döyüş sahələrinin təmizlənməsinin təlimi həyata keçirilir. Təlim iki mərhələdən ibarətdir. Praktiki mina axtarma və döyüş sahələrinin yer üstü və yer altı təmizləmə. Hal-hazırda müdavimlər təlim sahəsində praktiki olaraq mina axtarma əməliyyatını həyata keçirirlər. ANAMA'ya yeni daxil olmuş müdavimlər ilə humanitar mina axtarma və döyüş sahələrinin təmizlənməsi təliminin ikinci mərhələsi həyata keçirilir. Bu mərhələ döyüş sahələrinin yeraltı təmizlənməsi mərhələsidir. Kursda iştirak edən müdavimlər humanitar mina axtarmaya aid nəzəri bilikləri və praktiki bacarıqları öyrənib, praktiki imtihanları vermiş şəxslərdir. Bütün bu imtihanlardan sonra onlar artıq ilk tibbi yardım kursunu da keçirlər. Bu kursu təbib keçir. Burada təbibin bizə yardımı əvəzsizdir. Bu təlim kursuna cəlb olunan heyət 7-8 ay bundan əvvəl sənəd verib gözləyənlərdir. Partlayış! Yaralı Alfa 1-1 kuşu özündə deyil. Müharibədən sonraki dövrdə çoxsaylı vətəndaş müraciəti olub və uyğun olan şəxsləri biz kurslara dəvət edirik. İlin sonuna qədər növbəti namizədlərin də qatılacağı kurslar olacaqdır. Göygöl Olimpiya İdman Kompleksində təşkil olunan humanitar mina təmizləmə və döyüş sahəsinin təmizlənməsi təliminin yekun yazılı imtihanlarını keçiririk. Bu məqsədlə İdarə Heyətinin sədrinin müvafiq əmri ilə imtihan komissiyası yaradılıb. Bu 25 gün davam edən təlim ərzində yemək təminatı, qalmaq, yerləşmək və dərs vəsaitlərlə təmin olmaq agentlik tərəfindən təminatı həyata keçirilir.